Hər kəsə salam, kanalıma xoş gəldiniz. Bugünkü videoda mən tomat sosunda küftəli spagetti hazırlayacağam. İndi isə keçək hazırlanma qaydasına. Əvvəlcə yarım kilo mal ətini doğrayıram. Doğradığım mal ətini ət çəkən maşında çəkirəm. Bir baş soğanı 2 yerə bölüb xırda-xırda doğrayıram. Ardınca bir dəstə şüyüd doğrayıram. Bir ədəd orta boy yer kökünü rəndələyirəm. Çəkilmiş qiymənin üzərinə 2 ədəd sarımsaq, soğan, yer kökü, çörək suxarisi, 1 çay qaşığı duz, yarım çay qaşığı qara istiot, yarım çay qaşığı qırmızı istiot və 1 ədəd yumurta əlavə edib qarışdırıram. Ovcumda yumrulayıb bu formaya salıram. Bu şəkildə hər tərəfini unlayıram. Tavaya 1 xörək qaşığı ərinmiş kərə yağı əlavə edirəm. Yağ qızdıqdan sonra küftələri düzürəm. Küftələri qaba yığıram. Sosu üçün əvvəlcə 1 xörək qaşığı ərinmiş kərə yağı, doğradığım 1 ədəd soğanı, soğan qovrulduqdan sonra tomat pastasını əlavə edirəm. Ət çəkən maşında çəkdiyim pomidoru və 1 stəkan su əlavə edib qarışdırıram. Sosa dəfnə yarpağını və küftələri əlavə edirəm. Qaynayan suya 1 xörək qaşığı duz və spagettiləri əlavə edirəm. Doğradığım şüyüdü əlavə edirəm. Küftəli tomatlı sos hazır olduqdan sonra spagettini əlavə edib yaxşı-yaxşı qarışdırıram. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə like atmağı və növbəti videolardan xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.